23 aprel 1978-ci ildə göz açmışam bu fani dünyaya mən. Həyatı dərk etməyə başlayanda anladım ki, mən bir yükəm. Vaxtsız gələn bir ölümlə ərini itirmiş nənəm, 2 yetim qalmış qızı, bir də hələ evlənməmiş subay oğlu və bir də 2 dəfə ailə həyatı qurmuş, hal-hazırda türmədə olan atamın dərdi ilə bir yerdə, bir də mən yetimin dərdi yük olmuşdu nənəmə. Belə başladı həyat anlayışım, yetim və tifil sözləri ilə ata və ana duyğularına həsrət, analıq hissini nənəmdə, atalıq hissini əmimdə axtara-axtara böyüdüm mən, atalı-analı yetim. Başqaları mənim qədər ağıllı olmayan uşaqlarını tərifləyəndə, mən əhsənə, tərifə, diqqətə, qayğıya həsrətlə böyüdüm və 17 ildən sonra anamı və atamı axtarıb tapanda ancaq tənə, tənqid eşitdim və anladım ki, mən həqiqətən arzu olunmaz doğulmuşam. Sonra dedilər ki, bala, hər kəsin bir alın yazısı var, bir qədəri var, razılaş və onda başladım bu taleyi, bu qədəri mənə yazanı axtarmağa. Dedilər, namazda yaradanla danışmaq olur. Namaz qıldım, ibadət elədim ki, bəlkə bir dəfə səsimə səs verə. Və mən sual verəm ki, bu dünyada hamı deyir ki, siz yaradan yazmışsınız mənə talehi. Mən nəyin bədəlini ödəyirəm? Mənim nə günahım var ki, mənim yaşıdlarım atasının və anasının arasına girib, şıltaqlıq edib yatdıqları halda mən hansı günahlarıma görə yalnızlığımla baş-başa yatıram? Amma heç vaxt səs gəlmədi. Bugün çox xoşbəxtəm. Bugün 47 yaşım tamam olur. Bugün əsl həqiqəti anlamış bir insan olaraq çox xoşbəxtəm. Xoşbəxtəm ona görə ki, min bir əziyyətlə də olsa axtarıb tapdığım, dərk etdiyim həqiqəti anlayıb bildim ki, ən azından qalan ömrümü yaxşılara görə çox sağ ol deyib, pislərə görə niyə, nə üçün sualları ilə yorduğum yaradanla həqiqət üzərindən ünsiyyət quraraq hər şeyin səbəbinin əslində yaradanda yox, bu uydurma dünyada olduğunu dərk elədim. Bugün öz həyatımdakı boşluqları dolduraraq xoşbəxt olmağa çalışıram. 17 il mənə axtarmayan anamı 17 ildən sonra axtarıb tapıb bugün ruhi xəstə vəziyyətində məni belə tanımadığı halda qayğısına qalaraq anasızlıq boşluğunu doldururam. Bugün dönüb keçmişimə baxanda çox xoşbəxtəm. Hər şey necə lazım imişsə elə də olub. Seçmədən, istəmədən gəldiyimiz bu həyatda sadəcə bir həqiqət var. Bizə öyrədilən hər şey yalan.